Ana südü uşağın sağlam böyüməsi üçün əvəz olunmaz vasitədir. Tibbi tədqiqatlar göstərir ki, uşaqlar 2 yaşına kimi ana südünə ehtiyac duyur. Həmçinin araşdırmalar onu da sübut eləyir ki, dünyaya uşaq gətirən 100 anadan 98-i uşağını ana südü ilə təmin eləyə bilər. Buna baxmayaraq, bugün süni uşaq qidalarına tələbat böyükdür. Süni qidaların ən çox istehsal olunduğu ölkələr sırasında və ən çox süni uşaq yeməklərini idxal edən ölkələr sırasında Almaniya olduğu halda Azərbaycanda süni qidalardan istifadənin belə deyək ki, sayı çox təəssüflər olsun ki, Almaniyanın özündən daha çoxdur. Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru Profesor Nəsib Quliyev vəziyyətin bu hala gəlib çıxmasında anaları günahlandırır. Öz doğma balasına süd verməməklə onun sağlamlığına ən böyük qəsdi öz doğmanası etmiş olur. Anaların uşaqlarına süd verməməsinin psixoloji tərəflərini araşdırdıq. Bu günləri çox təəssüflər olsun ki, bizim gənc analarımız daha çox belə deyək də, bədən quruluşlarına görə mi deyə müəyyən qədər belə deyək də, əziyyət çəkməməklərinə görə mi deyə və yaxud da ki, valideyn işləyir, iş rejimində bir problem yaranmasın deyə süni qidalara həddən artıq çox meyil göstərirlər. Psixoloq Könül Cəfərova həm də hesab eləyir ki, hamilə qadınlara ana olmadan öncə psixoloji təlimatlar vacibdir. Fizioloji ana olmamışdan öncə psixoloji ana olmağa hazır olmalıdır. Yəni, artıq mən özümdən savayı başqa bir mən formalaşdırıb dünyaya gətirirəmsə və onu yetişdirirəmsə və onu, belə deyək də, cəmiyyətə təqdim edirəmsə, ilk növbədə mənim evladımın sağlam həyat tərzi, sağlam psixikası, sağlam fizionomiyası olmalıdır. Tibb mütəxəssisləri bildirir ki, süni qidalar uşaqlarda xəstəlik yaratmasa da, xəstəliyə meyillik yaradır. Ana südü alan uşaqlar ana südüyə qida olmaqla bərabər həm də çoxsaylı immun cisimlər alır. Yəni, uşağı xəstəlikdən qoruyan antitellər alır. Amma nə zaman ki, uşaq süni qida ilə qidalandırılır, bunların heç biri yoxdur orada. Demək, uşaq obrazı desək, xəstələnmək üçün qapıların hamısı açıq olur. Araşdırmalar göstərir ki, ana doğduğu uşağa süd verə bilmirsə, 98% təqsirkar özüdür. Süni qida çıxılmaz hallar üçündür. Yəni, yalnız ana südü olmadıqda uşağa süni qida verilə bilər. İstər həkim olsun, istər başqa bir şəxs olsun, kim bu qaydanı pozursa, demə, çox haqsız bir addım atmış olur. Təəssüflər olsun ki, bəzi həkimlər yeni doğulan uşaqlara süni qidaların vacib olduğunu bildirir. Bu da uşaqlarda həmin qidalardan asıllıq yaradır. Ekspert İlqar Hüseynli hesab eləyir ki, vəziyyətin bu hala gəlib çıxmasında biznes maraqları da az rol oynamır. Süni uşaq qidaları artıq biznes məqsədi ilə daha çox istifadə olunur. Bəzi yeni doğulmuş uşaqlar şirkətlərlə, özəl klinikaların çalışan həkimlər arasındakı sövdələşmənin belə deyək ki, qurbanına çevrilirlər. Sonda qeyd eləyək ki, süni qidalar gələcəkdə uşağın intellektinə də təsirsiz ötüşmür. Son tibbi araşdırmalar göstərir ki, süni qidalarla böyüyən uşaqlar intellekt baxımından təbii qidalarla böyüyən uşaqlardan geri qalır.